Azərbaycanlı güləşçi Rafiq Hüseynov dünya reytingində ilk pilləyə yüksəlib. 33 yaşlı pəhlivanımız Norveçin paytaxtı Oslo'da dünya çempionu olduqdan sonra 70 xalla 82 kilogram çəkidə sıralamada liderliyi ələ keçirib. Qeyd edək ki, Rafiq mundialda məhz 82 kilogram çəkidə mübarizə aparırdı. Daha əvvəl isə Hüseynov Tokyo Yay Olimpiya oyunlarında 77 kilogramda bürünc medal qazanıb. Ümumən, Oslo'daki dünya çempionatında komandamız bir qızıl, bir gümüş və iki bürünc mükafatla yarışı 3-cü pillədə başa vurub. Bu, güləş komandamızın mundiallarda ən uğurlu nəticəsidir. Rafiq Hüseynovla yanaşı Sənan Süleymanov 77, Eldəniz Əzizli 55, Murad Məmmədov isə 60 kilogram çəkidə yığmamıza medal qazandırıb. Xatırladaq ki, dünya çempionatı oktyabrın 2-sindən 10-una da davam edib.